Sərginin açılışında çıxış edən Hennes evinin prezidenti Bernard Pion öncə tarixi İpək yolu ilə bağlı layihənin unikal memarlıq nümunəsi olan Heydər Əliyev mərkəzində təşkili üçün yaradılan şəraitə görə öz təşəkkürünü bildirdi. O qeyd etdi ki, bu günün tarixçəsi İpək yolundan başlayır. Böyük İpək yolu 2000-lə yaxındır ki, insanları, dəyərləri birləşdirir. Onları bir-birinə yaxın edir, deyən Pion bildirdi ki, 7 müxtəlif ölkə, 7 müxtəlif şəhərdən olan 7 müxtəlif rəssam bu dəfə İpək yolunu fərqli baxışdan göstərməyə çalışır. Sərginin kuratoru, beynəlxalq incəsənət eksperti Erve Mikhailov 10 ilə yaxındır ki, Heydər Əliyev fondu ilə əməkdaşlıq etdiyini xatırlatdı. Azərbaycan rəssamlarının Heydər Əliyev fondunun sayəsində ölkənin müasir incəsənətinin dünyada uğurla tanıdıldığını deyən Mikhailov, görülmüş bütün işlərə görə fondun prezidenti Mehriban Əliyeva və vitse-prezident Leyla Əliyevaya təşəkkürünü bildirdi. Daha sonra sənətsevərlər orijinal əsərlərlə yaxından tanış oldular. Qeyd edək ki, Hennessy, XO və National Geographic jurnalının təqdim etdiyi İpək yolu Odisseyi Fransanın Kanyak vilayətində başlayıb. Bu yadda qalan anları yaşatmaq üçün Hennessy şirkətinin doğma şəhərinə dəvət olunmuş İpək yolu Odisseyinin 7 iştirakçı rəssamı 7 orijinal sənət əsəri yaradıb. 7 rəssamdan biri Azərbaycanın müasir təsviri sənət ustası Rəşad Ələkbərov olub. Sujet olaraq Assiriya, qədim Assiriya, Aşur relyefləri nəyə görə? Çünki regional olaraq, mental olaraq şərq adamları kimi sayıram, belə deyək. Ona görə bu motiv istifadə olunub və sözsüz ki, mənim ənənəvi istifadə elədiyim kölgə, metaldan kölgə və mis borulardan əmələ gələn kölgələr. Qeyd edək ki, digər əsərlər İstanbul, Tbilisi, Daşkənd, Bişkek, Astana və Pekindən olan müasir incəsənət rəssamları tərəfindən ərsəyə gətirilib. Sərgi 2 həftə ərzində Heydər Əliyev mərkəzində nümayiş olunacaq. Teymur Mərdənoğlu, Ziya Allahyarov, Lider TV.